İsteyden yoğrulsan da, isteyle doğulmadın. O kadar çok idi arzun, arzundaca boğuldun. Yum, yum gözlerini kadın. Sevdin, ruhun uzakta, cismin doğma yatağda. Ananın naxış naxış, həvəs həvəs çitdiyi, yastığı cırmaqlayan dırnaqların şişəmi. Məhrəminə satdığın cismin dözür şişəmi. Bu dünya çox kiçikdi. Bir qadın içindəki sevgini bastırmağa yer acizdi torpaqda. Torpaq beyaz bayraqdı. Sen azad olamadın. Yum, yum gözlerini kadın. Alisen, ulusan, anasan. Dözünün sinen üstte dağ olsun kişilere. Ne fark et? O dağın tekindeki karanlıkta inleyen, saçlarından asılan, qara divə qısılan ürək alimi, ulumu, anamı. Peki, o dağ dağların bağ olsun kişilere. Emsin dünya derdini, dönsün dünya derdine. Qapqara saçlarından bir tel ayır. Dolaşdır bəmbəyaz buxağına. Ana, ana. Yenə bala səsinə çevril, bala nəfəsinə səril, səril, səril. Təkcə öz ayağına sərilmə. Ayaqlama cənnəti. Ayaqlama. Ayaqlama cənnəti.